Nəzmiyə xanım, işə qəbulda düzgün namizəd seçmək üçün əsas nüanslar nələrdir? Bəli, bunun üçün bir neçə nüanslar var. Bunlardan biri də şəxsi vəzifəyə uyğunluğu, iş təcrübəsi və bacarığıdır. Bunun üçün namizədin biliş və bacarıqları konkret olaraq vəzifə təlimatlarına uyğun olmalıdır. Yalnız CV-də yazılanlarla kifayətlənmək olmaz. Eyni zamanda namizədin biliş və bacarıqlarını onun müsahibəsində, həmçinin sınaq müddətində real bacarıqlarla ölçmək lazımdır. Bəs namizədin komandaya uyğunluğu nə dərəcədə önəmlidir? Bəli, namizəd sadəcə bacarıqlı olmamalı, eyni zamanda komandaya, şirkət dəyərlərinə və iş mühitinə uyğun olmalıdır. Şəxsi keyfiyyətlər, ünsiyyət tərzi və iş bacarığı mühüm rol oynayır. Nəzmiyə xanım, bəs motivasiya haqqında nələr deyə bilərsiniz? Motivasiya iş mühitində böyük rola malikdir. Sadəcə maaş üçün işləyən şəxslər təbii ki, şirkətdən qısa müddətdə ayrılacaq, lakin motivasiyalı işçi uzun müddətli dəyər qatacaq. Nəzmiyə xanım, dəyərli fikirləriniz üçün təşəkkür edirik. Son olaraq bunu qeyd etmək istəyirəm ki, düzgün işçi tapmaq sadəcə vakansiyanı doldurmaq deyil, komandanın gələcəyini qurmaqdır.